minnettarım size. Çok teşekkür ederim. Benim azizlerim, bəli, mən nəsə ürəyimdən gəldi ki, mən bugünkü mənim dünyanın verilişini məhz tək ki sən səslə məni mahnısı ilə başlayım. Tək ki siz bizi səsləyin, biz də mənim dünyamda sizinlə bərabər olacaq inşallah. Mən çox hörmətli, çox dəyərli bir qonağımızı bura dəvət etmişəm. Məxsusilə mən istərdim ki, ilk öncə onun haqqında yığılan bir süjətə baxaq. Süjət gəlsin, ondan sonra istəkli, dəyərli, əziz qardaşımızı biz bura dəvət edəcəyik. Süjət gəlsin, baxaq ondan sonra. Elxan Şirinov, qəlblərdə bambaşqa yeri olan ifaçı. O, ciddi, lakin bir o qədər də səmimi insandı. Repertuarındakı mahnıların hər birinə Elxan Şirinov imzasını qoyaraq, həmişəlik özünə məxsus edən Elxan bəy əslində müəllimdir, filologiya elmləri namizədi və Amerika şunasdır. Sevənlərinin qarşısına həmişə yeni mahnılarla çıxan ifaçı gözdən uzaq olduğu vaxtlarda belə sənəti üzərində işləyərək yeni nəğmələr yazdırmağa çalışıb. Mən yenə axşamları tək dolaşıram. Elxan Şirinov sevərlər. Bax elə indi, elə bu dəqiqə Elxan Şirinov mənim dünyamdadır. Bəli, mənim əzizlərim, süjətdən gördüyünüz kimi, ümumiyyətlə siz artıq məlumatlısınız ki, bizim qonağımız olacaq. Sizdən və bizdən heç bir şey gizlin qalmır, zaten belə bir zamanda yaşayırıq. Mən sözü çox uzatmadan, çünki çox mahnı oxudum, mahnını çox uzatdım burada. Çox dəyərli, istəkli, əziz qardaşımı mən bura dəvət edirəm. O bir gözəl müğənni, o gözəl sənətkar, o gözəl bir müəllim və qəşəyin bir dost gəlir. Bəli, Elxan Şirinov gəlir. Nə gözəl, dərhal bəllidir ki, xoş gününüz olsun, xoş gəlmişsiniz, səfalar gətirmişsiniz. Biz hər şeyi Allahın köməkliyi ilə bacarmalıyıq. Şükür eləyirəm Allahıma ki, Nisa xanımla görüşdüm, heç olmasa bir buket gül bağışladım. Estağfurullah. Elxancan, sənin elə gəlişin, bizim dəvətimizi qəbul etmən. Hə, buyur, əsas onlarla bir görüş. Bax, İsmail, Mahir, Elçin, Emin. Elvin, hamısı ellər. Musiqiçilər, həmişə toyda deyirəm ki, burada iki nəfər hürmətli qonaq var. Bir musiqiçilərdir, bir də bəylə gəlin. Musiqiçilər ən hürmətli adamlardır. Və o oxuyanları demirsiniz. O birincidir, da o heç. Yox, amma mən düşünürəm ki, Erxan müəllim, deməli, canın ağrımasın. Mən düşünürəm ki, ev şənliklərində, toylarda musiqiçilər olmasa, bizim qiymətimiz, dəyərimiz... Mümkün deyil, doğrudan, mənə razısınız. Bəli, hökmən. Musiqiçi olmasa hər səbkidə musiqidən söhbət gedir. Onda o toyun ləzzət olacaq. Həlbəttə ki. Bəli, gəlin. Lap belə musiqiçi olmasın, orada musiqi olmasa seçilmir heç nədən. Bana mənim dünyamda musiqi olmasa necə olacaq? Mümkün deyil. Mümkün deyil. Oturacaq, ağlayacaq. Dünyanı biraz musiqi qatmaq lazımdır dünyaya biraz. Hər şey insan... Adam var ki, gəlir bu dünyaya... Olanlara daş atmağa, adam var ki, gəlir bu dünyaya olmayanı yaratmağa. Olmayanı yaradırsansa, həyatda nəsə bir yaradıcılıqla məşğulsansa, deməli sən xoş gəlmişsən. Həlbəttə ki, ona görə Allah-u Teala biz insanlara yaradıcılıq qüvvəsi verib ki, bacarıqlı istedadını yaradıcılığınla göstər, insanlar səndən... Öz qüvvəsindən bir balaca atıb bizə də. Bəli, bəli, nəyəsə örgənsinlər. Elxan müəllimin səsini eşidək, Elxan müəllimin o gözəl mahnısını eşidək. Necə bilirsiniz? Mən istəyirəm ki, Nisa xanım, sizin verilişdən istifadə edəyim bir balaca. Buyurun, əzizim. Həmi, üst-üstə hesablasaq çox bir yerdə olmamışıq. Amma mütəmadə görüşmüşük, yenidən-yenə də olsa görüşmüşük, toylarda görüşmüşük, müxtəlif. Mən istəyirəm, sizin bu verilişdən istifadə edəyim, məqamdan istifadə edəyim. Bir-iki mahnı ilə qonaq gəlmişəm. İstəyirəm, onları təqdim edəyim. Rica edirəm. Zaten biz sizi bir-iki mahnı ilə burada, yəni sizi oxdurmasaq, keçək qonaq görüşəmizə yavaş-yavaş. Həm oxuyaq, həm də orada... Sizi yola salın.
çok sağ olun. Hele burada can. Siz eleşin, ben okuyorum. Yok. Sen gitsen gözüm dolar, kara boyanar yollar, düşer düşmez yollar, kara giyme eynine. Nedir benim günahım? Işığın sabahım, menüşeli baharım, kara giyme eynine. Nedir benim günahım, ay ışığın sabahım, menüşeli baharım. Sevincim deme döner, sözümde olmaz hüner. Işığım şamım söner, kara giyme eynine. Nedir benim günahım? Işığın sabahım, menüşeli baharım, kara giyme eynine. Nedir benim günahım, ay ışığın sabahım, menüşeli baharım, kara giyme eynine. Ben sana bağlıyam kabilelerle. Musiqinin dalıca muğam gəlir. İrxan müəllim, görürsünüz bizim musiqiçiləri necə istedadlı. Dərhal, göydə tutdular. İnandırım sizi ki, bir dəqiqə sonra desəm ki, Allah çoxlu mənə çoxlu toy qismət eləsin, uşaqlarla görüşüm yenə. İnşallah. Desəm ki, bir dəqiqədən sonra həmin musiqini müşahidə edin, o dəqiqə dərhal eləyəcəklər. Yəni, o qədər istedadlı. Mən sizə çox sağ ol deyirəm və İrxan müəllim, biz keçirik qonaq görüşəsində. İrxan müəllim, qəşən, buyurun, buyurun. Keçək qonaq görüşəsində bir daha xoş gəlmişsiniz, səfalar gətirmişsiniz. Xoş gördük, xoş gördük. Mənim dünyanın verilişindəyik, mənim əzizlərim. Bir dən elə bilərsiniz ki, biz konsertə yığışmışıq, xeyr. Allah o günləri nəsib eləsin ki, bəli, biz dəyərli, istedadlı, gözəl sənətkarlarımızla yığışaq, mənim dünyam konsertini bir yerdə təşkil edək və Nisa xanımın dünyası gözəldir. Çox şükür Allaha ki, Nisa xanım bu gözəl öz dünyasını heç olmasa
adam var ki, müasir dövr paylaşmaq dövrüdür. Bəli. Nəyisə paylaşırlar, Nisa xanım öz dünyasını yavaş-yavaş paylaşır, bəli. Öz sevdiyi insanlarla. Bəli. Mən bilirəm ki, belə bir paylaşma sözü deyildi, İlham müəllim. Deməli, belə bir ifadə var ki, deyir, qəmi paylaşarsan azalar kədəri, sevinci, amma sevinci paylaşarsan artar. Paylaşarsan artar. Bəli, çox qəribə bir şeydir ki, paylaşma varsa nədən hər şey azalmasın? Ümumiyyətlə, el kəlamında, el sözündə həqiqət və birinci növbədə Allah var. Bəli. Birinci növbədə Allahın qoyduğu qayda qanunla geçsən, onun qoyduğu qayda ilə paylaşsan, paylaşmaq nəyisə paylaşmaq deyir ki, paylaşmaq dərdi paylaşmaq, sevinci paylaşmaq, qəmi paylaşmaq, ümumiyyətlə insan özünü isxar eləyir nə ilə? Yanındakı insanla. Bəli, hətta fikir mübadiləsinin özü də müəyyən bir paylaşma deməkdir məncə. Müəyyən deməzdim Nisa xanım. Birinci növbədə paylaşmaq fikir mübadiləsidir. Çünki insan Robinson Crusoe heç xoşbəxt yaşaya bilmədi ki. Hər şey vardı. Hətta bir qızıldan da tapır. Deyir, sən ona dəyməzsən ki, mən səni əlib dünyadan götürəm yerdən. Bəli. Vay. Müəllim ki, müəllim də. Sonra mən deyirəm ki, ay tamaşaçılarımız, ay bizi izləyənlər, seyr eləyənlər, düşünməyin ki, biz sizi burada maarifləndiririk. Bilavasitə maarifləndirmə olur. Çünki bizim elə dəyərli qonaqlarımız olur ki, hər kəs öz peşəsi ilə, sahəsi ilə burada gözəl-gözəl paylaşanda artıq maarifləndirmə olur. Rahatlıq gəlir işidənlərə, tamaşaçılara. Mənim dünyamda özünü necə hiss edirsiniz? Bax, sizin, bu məkanın mənim sizin dünya nə qədər geniş olsa, rahat hiss edirəm özümü. Ona görə ki, əsirgəmirsiniz, qısqanmırsınız dünyanızı. Yox. Ona görə də mən Allahdan arzu edirəm ki, sizin dünya həmişə var olsun. Ay, Erxan mənim, çox sağ ol. Doğrudan belədir. Bax, mən sizi görmüş şeylər tanıyıram. Mənim dünyam. Bəli. Bir əlində meyd olacağım, gəldi getdi, qoca xəyyam. Mən də sənə bir qonağam, mənim dünyam. İndi mən də sənə bir qonağam deyəndə, biz indi... Asil dövrdə məntiqli verilişlər istəsəm də istəməsəm də o qədər çox deyil. Məntiqli verilişlərdən biri də mənim dünyam. Çox sağ olun, mən buna çox sevinirəm. O gün bizim uşaqlarla da bu fikir mübadiləsini biz yürütdük, irəli sürdük ki, nə çatmır, nəyiniyək, daha nəyiniyək. Sonra mənə dedilər ki, Səxam, necə varsınız elə, özünüz olun, yəni ki, qonaqlarınızla. Zatən bura gələn qonaqlar, hələ ki, xaricdən qonaqlarımız gəlməyib, onları mən şəxsən tanımıram. Yəni, gəlsələr də bəlkə birini ikisini tanıdım, Türkiyədən gəlmiş olsa. Gəlsələr də welcome, inşallah, hoş gəliblər. Əlbəttə, amma bura gələn qonaqlar sizin kimi dəyərli, istedadlı, əziz qonaqlarımız. İlham mənim, çoxdan da görsənmirsiniz. Yəni, bunu özü istəyirsiniz, yoxsa vaxt olmur? Yox, özüm belə istəyirəm, deyən desəm, biraz Allahsız danışaram da. Allah belə istəyir. Ondan sonra mən istəyirəm belə. Çox gözəl. Adi belə insan var ki, adiliklərin içərisində qeyri-adini axtarır. Bəli. Adi bir həyatdır, amma onun baxışı tamam qiymətli baxışdır. Hər şeyi qiymətləndirir, sezir, seçir. Ona görə də deyim ki, belə desəm, indi tamaşaçılara daha aydın olar. Hər vilişə niyə gedim ki? Mən istəmirəm hər ucuz qiymətləndirməklə özümü mükafatlandırım. Və burada nöqtələr qoyaq. Nöqtələr qoyaq. Çoxlu nöqtələr qoyaq. Çünki indi reklamlarımız gəlir, reklamlardan sonra o çoxlu nöqtələrinin davamını biz eşidəcək inşallah mənim dünyamda reklamlar gəlir. Allah var olsun. Çox sevimli, çox əziz tutduğum dostumla, canım, İlham müəllimlə burada mənim dünyamdayıq.
İlham müəllim bayağı reklamlar vaxtı çox maraqlı bir söhbət elədi. Hətta mən istərim o söhbəti davam eləsin o nöqtələrdənsə. Rabindranath Tagore'dan bir misal dedi. Mən istərim o misaldan başlayan insanların huzuru, rahatlığı ilə bağlı. Ümumiyyətlə, bayaq o qapıdan gələndə bir kəlam işlətdim. Deyir, adam var, gəlir bu dünyaya, olanlara daş atmağa. Aha. Adam var ki, gəlir bu dünyaya olmayanı yaratmağa. O mənada əgər missiyan gözəldirsə, sənin gəlişin gözəldirsə, bəli, görüşün gözəldirsə, təmasın gözəldirsə, şükür eləməlisən Allaha ki, sən belə yaranmışsan. Bəli. Yəni, qarşı tərəfdə öz müsahibinə sən həmişə müsbət bir şey aşılamalısan. Eləcə də dünyanı belə deyək də, dünya həddindən artıq çox şişirdəndə ciddiləşir. O qədər şişirdirsən, məsələn, dünyanı, dünya ciddiləşir. Bəzən deyirlər ki, əşirsən çox ciddi olmuşsan, belə başa düşmürlər ki, bu adam dünyanı həddindən artıq, adam var ki, amma dünyanı bap-balaca bilir, çox xırda bilir. Adam var ki, o dünyasının içinə musiqi qatır, Nisa xanım, bəli, məsələn. Musiqili dünyası var, musiqi nəğməsi də var, bəli, mənim dünyam. Bəli, bəli, musiqili bəli, dünya daha gözəldir. Bəli, bəli. Ya o Tagore'dan mən istərdim o misalı biraz aşağı. Tagore'dan insanların üz istəyirəm İlham müəllim. Deməli insanlar o qədər özlərinə qapılırlar son vaxtlar ki, yəni onun bir çözümü var da. Onun çözümü də çox sadə bir şeydir. O ağıllı insanlar yolun tapırlar. Müasir dövrdə əxlaq kodeksi, əxlaqla səciyyənlər dünyada birinci problem, praktiki problem əxlaqdır. Əxlaq geniş mənada əxlaqdır. Yəni, necə ki, tərbiyəni biz geniş mənada götürürük ki, məsələn, tərbiyə o vaxtdan teokratiya deyirlər, məsələn, Allahlıq elmindən demokratiyaya qədər mədəniyyət var. Əslində, belə bugün baxsaq görərik ki, mədəniyyət bitib. Bəlkə ona görədir müasir dövrdə sapmalar, aldanmalar, yoldan çıxmalar, bu hallar çox, çox həddindən artıqdır. Ona görə deyir ki, o dinlə, insan dünyaya gələndə dinlə birinci məşğul olur. Dinlə məşğul olub, gəlib çıxır demokratiya, azadlığa. Amma bilmirlər ki, azadlığın özündə bir dərrakə var, dərk olunmaq var. Azadlığı. Hətta ona görə, azadlığın özündə üz istəyirəm bir məhdudiyyət də məhdudiyyət var. Məhdudiyyət. Şuurlu şəkildə. Bəli, ona görə Rabindranath da deyirdi ki, məsələn, saxtakarlıqdan uzaq ol. Saxtakarlıq çox bir şeydir. Çox həddindən artıq gözümün düşmənidir. Saxtakarlıqdan uzaq ol, onda müsibət də sənə bayram bəli, kimi gəlir. Bəli. İlham müəllim, siz müəllimsiniz. How are you? Enough fine, yeah. I'm fine, thank you. Kifayət qədər gözəl. Şükür Allaha. Okay, biz daha İngilizcə danışmayacağıq. Hələ öyrənməmişəm. Öyrənəndən sonra hələ İngilizcə də oxuyacağım, danışacağım da. Nələr var, nələr var irəlidə. Mənim dünyamda nələr var. Bir gözəl dil var, insanlıq dili. Onu ki bilirsiniz. Onu Allah Taala məndən əsirgəməsin. Allah doğrudan da heç birimizi insanlarla ünsiyyətdə belə küskün eləməsin. İnşallah. Müəllimlik gözəldir, yoxsa müğənnilik gözəldir? Hansı yaxşıdır? Bax, Erxan Şirinov üçün. Mənə elə gəlir ki, geniş sferada götürürsənsə, müğənnilik gözəldir, geniş. Müğənnilikdən müəllimliyə gəlmək daha yaxşıdır. Ona görə ki, müəllimlikdə elmi savadlanan tələbələrdən müəyyən təəssürat yarada bilərsən. Amma müğənniliklə ümumi nüfuz qazanırsan, hörmət qazanırsan. O da məcbur olub sənə hörmət edir ki, tək o başqalar da səni tanıyır. Ay, nə gözəl, nə gözəl. Amma mən istəmirəm ki, həm söhbət olduqda biz burada tək olaq ikimiz. Bir də görsən, söhbət qutardı, nədən danışaq? Bilirsiniz, Nisa amma xanım, bu təklik, deyir, təkliyin qutardığı, tənhalığın qutardığı yerdə bazar başlayır. Tənhalıqdan biz qorxmuruq ki, Nisa xanım da qorxmuyur, mən də qorxmuram şəxsən. Tənhalıq çünki, amma tənhalığa öz yaradıcılığınla gərək çəkiləsən. Bəli. Öz yaradıcılığınla, öz istedad, öz dünyamla, mənim dünyamla qapılanda. Öz dünyama qapılanda çəkilirsən o tənhalığa. Hər kim gəlsə xoş gəlib. İlham müəllim, mən mənim dünyama, bizim dünyamıza yenə bir qonağımızı dəvət etmək istəyirəm, mənim əzizlərim. Hər zaman mənə deyirlər ki, siz çoxlu gənc ifaçılar dəvət edin, çoxlu gənc ifaçılar dəvət edin. Mən öz başdan deyiləm, mən də cəmaatın, tamaşaçıların, seyircilərin, bizi izləyənlərin istək və arzularını nəzərə alıb da bu proqramı davam etdirmək əzmindəyəm. Elə isə cavanlar deyirsiniz, mən özümdən də qoca,
hatta çok koca bir kız ama çok güzel sesi olan, çok değerli, çok cici bir kızımızı buraya davet edirəm ki, o çok gençdi. Mən isə zarafatımdan qalmıram. Elə isə Lətifə soyu öz gəlir mənim əzizim. Bəli, xoş gəlib, səfalar gətirib bizim cici qızımız. Ay, təşəkkür edirəm. Bu yeni addı mənə verdiniz. Bayaqdan deyirəm ki, o məndən də qocadır, heç oxuya bilmir. Ümumiyyətlə, bunu biz bura niyə dəvət etmişik, niyə oxuya bilmirsən sən? Nə bilim, valla, düşünürəm ki, məktəbi oxudum, bitirdim, bülbül adına orta ixtisas müziği, konservatoriya oxudum, bitirdim. Aha. Yəni, baxıram ki, çoxsuna da bu lazım deyil, ona görə də oxuya bilmirəm. Oxuya bilmirsən, amma mənim əzizlərim, səs deyirəmsə səs, oxumaq deyirəmsə oxumaq. Mən tam səmbi deyirəm, mənim əzizlərim, bir neçə dəfə izləmişəm məxsusi, indi siz də izləyin, baxın, görün ki, biz bura kimi dəvət etmişik. Mahnımız gəlsin. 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 Hə, ifaçlarımız da var bizim burada. Buyurun, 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 buyurun. Thank you.
bütün müzikçilerimize çok sağ ol dedik. Teşekkür ediyorum onlara ki geldiler ve bizim kızımızı müşahede ettiler. Keçe qonaq otağımıza. Çok teşekkür. Sen elə bilirsən ki ya orada söhbət eləmək hasandı. Belə qəşəng oxudun, bizi feyziyab elədin. Bir daha xoş gəldin. Xoş gördüyünüzə xanım. Mən hərdən xoş gəldin deyirəm, hərdən xoş gəlmişsiniz deyirəm. Elə burada İrxan müəllimlə biz səmimiyyətdən danışırıq. Yəni arada sənlə danışıram ki, bilsinlər ki biz dostuq. Amma arada Amma sən müqəddəsdir də, ona görə. Sən sözündə müqəddəslik var. Bəli, bəli. Təbii amma sizdə yoxdur. Təbii ki. Mən nə demək istəyirəm, Rətifəcan. Çox gözəl səsin var, maşallah. Çox təşəkkür edirəm. Çox gözəl ifa tərzin var və seçimin də çox gözəldir. Üslub da sənin pusulan bozuk. Rock opera. Sənin rock opera. Bu ki öz repertuarın yoxsa? Bu öz repertuarımızdır. Musiqi və sözlər Günəş Sədər qızının da aranjman Yaşar Baxşındır. Mənim üçün yazılıb bu mahnı. Sadəcə olaraq pusula türk dilində kompozisdir və biz onu sadəcə tərcümə edə bilmədik. Azərbaycan dilində baxdıq ki elə Senin pusulan bozuk daha güzeldi. Pusula ne için biz pusula koyduk? Yani orada söz ondan gelir ki bazen yani insanların da üreyi ona səhv yön gösterebilir. Necə ki pusula bize kompas bazen bize səhv yönler gösterir. Yani biz de bu mahnıda ondan danışmaya çalışmışıq. Belə bir mövzu seçtik. Çok felsefe alan var. Hey Rıxan müəllim mahnının çok doğru felsefe alan var. İfa da çok maraqlı, çok qəşəngdir. Teşekkür ederim İsa Hanım. Çok teşekkür ederim. Buyurun. Bu Azərbaycan Türkçəsinə yorumlamaq, yani o problem de öyle. Hamı başa düşecek. Ümumiyyətlə Türk dilli ölkələr hamısı bir-birini başa düşür. Başa düşür. Bir halda ki mahnının ana xətti, söz ana xətti de sənin pusulan bozuq elə onun üzərində qurulub. Yəni ki başqa sözlərin biz yəni bəzən dərk eləməsək də çünki ifada fikrimiz qalır, diqqətimiz qalır o səsdə, diapazonda. Adamın diqqəti qalır. Mahnı o vaxt maraqlı olur ki orada keyword açar söz olur. Açar söz hər vurğu ona qoyulur. Enfatik vurğu. Bugün ilk dəfə Nisa xanımın verişində artıq ifa olundu bu mahnı. Çok minnettarım. Uğurlu olsun. Çok. Ben çok minnettarım. Ve uğurlu olacak da İrxan müəllim. Doğrudan bizim ayağımız da çok sayalıdır, düşərlidir. Çünkü burada benim dünyamda, benim dünyalarım qonaq olurlar. Ay ben sevindim. Yani Nisa xanım sizin dünyanız çok güzeldi. Maşallah. Çok sağ olun. Çok sağ olun. Bayağı İrxan müəllimlə bir söhbət elədik. Müğənnilik mi asandır, ya yaxşıdır yoksa müəllimlik mi? Əlbəttə hər peşənin öz gözəlliyi var İrxan müəllim. Yəni ki sizdə nə yeni mahnılar var mı? O bizim gəncəcik cici qızımız yeni mahnı ilə gəldi bura. Mən demək olar ki mən üzr istəyirəm sizdən. Axır hallarda bu mahnıları oxuyuram. Ruslan Səfəroğlunun, bir də Zenfira Əliş qızının Qara Geymə əyninə. İstəyirəm ki həm gənclər, həm orta yaşlı insanlar qara fikirləri yaxın buraxmasınlar. İnsandır bu, çox şey olar insana. Yəni qara geymə qara fikir gətirir qara, mi yoxsa? Qara geymə əyninə. Yəni həmişə optimist olun, 2000 ol, heç vaxtı bədbinliyə qapılma. Sonra da Yaqub Buzovnalı mənim dostum. Sankt-Peterburqda indi dünən gəlib Azərbaycanda indi davam elətdirmək istəyir həyatın. Axır hal anlarda onun mən yenə axşamları tək dolaşıram. Bunu məxsusi öz həyatıma mən şamil elədim, oxudum ki, yəni nə olur olsun elə yenə də tək dolaşıram həyatı da. Yenə tək mi sər sözsüz yoxsa? Yox, tək daha gözəldir. Tək daha gözəldir. İntihası bu dünyanı kim gözəlləşdirmək istəyirsə onunla həm söhbət oluram. Deməli, Erxan müəllim bizimlə həm söhbət olacaqdır. Hə. Dünyanı gözəlləşdirir. Bəli, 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 bəli. İz məsələsi var da, gəlmişəm ki deyir izim qalsın. İnsanın bir izi olmayacaqsa, insan ümumiyyətlə çoxdan getməli idi. Yox, əlbəttə ki yaşamağa dəyər. Mənalı yaşayan insanlar və insanlara çox-çox mənalar nəsib edən insanların çox yaşamasını elə bütün ağlı kəsən insanlar arzu edir, dua edir doğrudan. Yəni məmləkətimiz, dövlətimiz, xalqımız keşke həmişə, həmişə, hər zaman belə dünyanı gözəlləşdirmək naminə düşünən insanlarla dop dolu olsun. İstəyir gəncləri, istəyir yaşlıları. Bütün dünyada əsas problemlər budur ki, dünyanı gözəlləşdirmək, dünyanı sıxlaşdırmaq, yəni bir nöqtəyə gətirmək, yəni insanlar arasında dostluq əlaqələri inkişaf etmək. Bəli. Amma musiqidən Musiqi dilsiz, sözsüz hər şey deyir. Ona görə də birinci qüvvətli şey musiqidir. Bəli, bəli.
Onun için bizim gənclərimiz de, mən hiss edirəm, yəni o belə savadlı oxuyan, düşünən, daşınan gənclərimizdən söhbət gedir. Mən doğrudan deyirəm, yəni ki onların repertuarına mən ona görə baxmıram ki, diapazonu böyükdür, kiçidir. Dətfə qızımızın diapazonu kiçik də ola bilərdi, amma inanıram ki, o beyin kafa işləyəcəkdi və maraqlı bir şeylər ortalığa gətirəcəkdir, deyilmi? Bəli, istəyirik ki, musiqidə biraz fərqliliyi olsun, sözlərdə biraz dəyişikliyi olsun. Biraz tərz dəyişikliyi olsun, daha yeni bir şey olsun. Yəni çox çalışırıq və çox çabalayırıq. Çox gözəl. Çox Elxan müəllim çox az-az görünür və deyir ki, hiss edirəm ki, düşünür ki, hansı verilişə gedəsən, orada ürəklə danışasan, həm ürəklə oxuyasan, mən görəm burada rahat. Sözün əsl mənasında yenə də vurğulayıb deyirəm ki, mənim bütün dostlarım musiqi sevərlər. Hər yerə elə addım başı ümumiyyətlə, nə qədər məni az çağırsalar, mənim aləmimdə mənə gözəl, mənə müsbət təsir bağışlayır ki, yəni hər adam məni çağırmır ona görə ki, yenə bayaq dediyim kimi, özümü hər ucuz fikirlərlə mükafatlandırmaq istəmirəm. Yox, əlbəttə ki, biz burada mənim dünyamda dəfələrlə mən demişəm, Lətfə qızımız da eşitsin bugün, siz də. Mən beynimdən keçirdi ki, haçansa mənim dünyamın mən qonağı olacaq. Əlbəttə ki, burada sənətdən, gözəl söhbətlərdən biz nə isə çıxarış edib tamaşaçılarımıza, seyircilərimizə nə isə bəxş edə bilərik. Və həmişə də deyirəm ki, burada iynə, sancaq heç nə olmur. Bəlkə hərdən mən zarafatlaşdım, onu da zarafat kimi qəbul edin. Siz Allah onu ciddiyə almayın. Çox pozisiyonlu bir xanım sizsiniz. Bayaqlar, indi ürəyimi yiyirəm ki, Lətfəcan, indi bayaqları burada mən zarafatla dedim ki, oxuya bilmir, ay mən nə bilim, nə, ay qocadır belə filan. Amma yenə də ürəyim başladım deməyə, bunu etiraf eləmək istəyirəm sizə. O saat insanlar götürürlər. Yox, siz bizim gözəl sənətkarımızsınız. Mən tam əksi çox xoşdur ki, siz mənə zarafat edirsiniz, bu mənim üçün çox xoşdur. Yəni ki, sizin çox gözəl, rusca deyəcəm, çustu yumura var. Bunu mənə gəl ki, Nisə xanımı tanıyan hər kəs bunu bilir. Yəni mən istədim ki, bəzən qonaqlarımız gələndə orada, yəni yolda, qapıya tərəf gələn yolda, bəziləri müəyyən tərəddüdlə gəlirlər ki, ay aman görəsən nə olacaq, nə sual veriləcək ki, bu suala mən cavab verməyəcəm deyib də məsələni dəyişəcəyəm. Ona görə mən sizi ərz elan etməzdən əvvəl bir balacı bir zarafata yumura saldım. Bizim mənim dünyam verilişi artıq davamiyyətini göstərir. Siz bax, gördünüz bu bizim gözəl dekorumuzu, musiqişlərimizi, nə hiss edirsiniz burada mənim dünyamda? Valla Nisə xan, bilirsiniz, bəzən verilişlərə gedəndə həqiqətən bu düzdür, hər bir verilişin deyil, amma bir çox verilişlərdə olanda belə diskomfort hiss edirsən. Amma ki, həqiqətən də sizin verilişiniz çox pozitivdir, yəni ki, dekorasiyamızı, çiçəklərimiz də özünüzdür, çox gözəlsiniz. Müasir fikirdir də. Mən sevirəm, sevirəm, düzgün sağlam fikirləri. Yəni, bilirsiniz, aparıcı da sənətkarımız işıqlı olanda insan özünü daha da rahat hiss edir. Çox sağ olun. Mən istəyirəm keçək reklamlara, çünki söhbəti bir uzatsaq, reklamlar bizi gözləməli olacaq. Gözləməsin, gəlsin reklamlar, ondan sonra maraqlı qonaqlarla, maraqlı söhbətlərimizi davam edək. Çünki çox maraqlı qonaq gələcək və bu günləri mən nə deyəcəm, bax, birazdan görəcəksiniz. Reklamlar. Təşəkkürlər mənim əzizlərim, bəli mənim əzizlərim, mənim əzizlərim, bəli, bəli. Növbəti qonağımızı dəvət etmək istəyirəm və onunla söhbətdə artıq biləcəyik ki, bəlkə də tanıyanlar tanıyır, bilənlər bilir, amma
bilmeyenler için biz onunla beraber söhbete açıklama getireceğiz ki o kimdi? O çok değerli bir varisdi, değerli bir evlatdı, değerli bir nevedi hamımız için. Of, kim gelir? Alkışlar eləyək, musiqiyle alkışlar eləyək. Rauf Qədərzade gelir! Rauf'can. Biz hoş geldik. Çok şerefle geldik sizin dünyanıza Nisa Hanım. Can. Teşekkür ederim size beni davet ettiğinize göre. Sağ ol. Bugün de bildiğimiz gibi Şevket Ələkpərovanın doğum günüdür. Ben koymadım ben demeyeyim ki. İcazı ver, ben deyim ondan sonra. Buyurun. Ben bayağı dedim ki, o gelenden sonra diyeceğim ki, o kimin nevesidir, o değerlidir, o azizdir. Açıklamanı biraz sonra ama sen... Qabaqladın, məni öldürəcəyim səni, qoymadın. Yox, mən sadəcə dedim ki, bugün doğum günüdür. Gerisini sizə bıraxdım. Yo. Bir mahnı oxuyaq, sonra söhbətləyək. Yaxşı qadası. Tamam. Bir ifa gəlsin, elə Şevket Ələkpərovanın repertuarından istərdim Bakı mahnısını söhbədim. Gözlerimin sinesi gah sil gah da bem olur. Yarpakların gülleri niye her dem nem olur? Senden ayrı düşende üzümenden niye döndün? Gel mehri mehabbetin, üzümenden niye döndün? Ağzı şekerle bu kalbi, üzümenden niye döndün? Ağzı şekerle bu kalbi, üzümenden niye döndün? Niye döndün, niye döndün, üzümenden niye döndün? Niye döndü, niye döndü, üzümenden niye döndü? Aksı şekerle bu kendi, üzümenden niye döndü? Aksı şekerle bu kendi, üzümenden niye döndü? Teşekkür ederim, teşekkür ederim. Rauf Gökçek, donak görüşümüze. Hoş geldin, sefalar getirdin. Teşekkür ederim. Qonaqlarımıza salamlayıram. Elxan müəllim, xanım salamlayıram. Ravşan, yaxşısan mı? Çox gözəl oldum. Sizi gördüm həqiqətən də. Verilişin çox aurası, çox həqiqətən də yüksək əhval ruhiyyə verir. Yəni, hər veriliş bu əhval ruhiyyədə keçmir, onu da deyimsə. Sizin dünyanız bir Elxan başqa dünyadır. Nisa xanım. Çox sağ olun. Elxan müəllim, bir cümlə deyəcəm. Qadaslanam. Deməli, bugün Şövkət xanım Ələkpərovanın doğum günüdür.
bütün sənət camiası, bütün Azərbaycan xalqı, bütün dünya Azərbaycanlıları Şövkət xanımın sevgisi ilə yaşayır, səsi ilə yaşayır və bizim gənclərimiz də ondan hələ bu gün də çox şey öyrənirlər. Biz təbrik edirik və nəvəsi, Şövkət xanımın nəvəsi, bacısı nəvəsi. Amma nəvə sayılır da. Əlbəttə ki, nəvəsi. İndi mənim bacımın nəvələri mənim nəvəm sayılmır, sayılır. Hə. Sizin nəvələriniz. Erxan müəllimə buyurun əzizim. Nəsə demək istədisiniz? Mən gələn Raufla görüşdüm və müsbət aura mənlə bir balaca söhbət elədi. Amma heç soruşa bilmədim ki, müğənnilik sənətindəsən, yoxsa başqa sənətdəsən, yoxsa genlə keçib? Əslində genlə gəlib, mən biraz gec başlamışam sənətə. Niyə görə? Çünki istəmirdim, özünüz bilirsiniz, bu sənət aləmi çox məsuliyyət tələb edir. Bu sənət adamı, amma sənət aləmi amma gözəldir. Gözəldir, sözsüz ki, amma çətinlikləri var. Amma nə edək? Genlə gəlir, qanla gəlir. Axır çəkdi bizi bu yolu, Nisə xanım. Axır çəkdi. Hər bir sənətdə çətinlik var. Ümumiyyətlə, elə bir sənət yoxdur ki, onun çətinliyi olmasın. Ən çətinlərdən çətini də budur. Amma insanın özündən hər şey asıldı. İnsan əgər xarakterci böyüyürsə, insan əgər öz əxlaqına fikir verirsə, insan əgər öz mütaliəsinə fikir verirsə, o insan üçün heç bir qorxusu yoxdur ki, hansı sənət. Bəzən deyir, bir sənəti, bir məsləki bilən adam ideal adamla yaxşıdır. İdeal adam bu saatlar hamı fikirləşir ki, vay da bu ideal adam kimdir görəsən, ideal adam əl çatmaz belə. Bir sənəti bilir, bu ayaqqabı tikir, ya papaq tikir, bir sənəti bilir, onunla oğul da evləndirir, qız da köçürdür, kişi kimi yaşayır da. O qədər. İndi xəbərlər gəlir mənim əzizlərim, xəbərlərdən sonra yenə burada o gözəl söhbətlər davam edəcək mənim dünyamda. Bizdən ayrılmayın, xəbərlər gəlsin. Adamın qəlbinə, hissinə, ürəyinə xoş əhval ruhiyyədən ilahi bir hisslər çökür. O gözəl musiqilərdən, gözəl mahnılardan, çox əziz, qəşən qonaqlardan adamın qəlbinə... Bir söz də var, güldürməsən öz könlünü, gülməz üzə Allah. Siz həmişə öz könlünüzü güldürün. Güldürüm də, bəs sağladım da, yekə adamsan. Sənə min dəvə baxanda güzgədə... Sən məni göstərirsən cəmaata, yoxsa yox? Yox. Dəqiq, bax, göstər məni cəmaata, cəmaat heç məni görməyib. Heç elə bil ki, mən 43 ildə oxumuram, oxumaqdan da xəbərim yoxdur. Göstər məni cəmaata, deyim, bəs tu ağladın. Yekə qızsan, ayıbdır, nə qədər olar? Belə gözəl qonaqların qabağında ağlamaq olar? Ağlamaq olmaz, olmaz. Dünyaya şəfəqlər kimi tanırım səpələnmiş. Dünyaya şəfəqlər kimi tanırım səpələnmiş. Qəlbin gözü yanmazsa, görünməz gözə Allah. Göz gərək yansın içərdə. Allahı görmək istəmək lazımdır. Bəli. Nə tərdən tər, bax, Lətfər əsə deyirdi. Nə dedir? Elkan mənim, maşallah, kitabdır. Kitabdır. Bəli, biz xəbərlər ayrılmazdan əvvəl dedik ki, bugün Şövkət xanımın hamımızın çox sevdiyimiz, o nəhəng bir sənətkarın ad günü. Bu günləri Şövkət xanımın repertuarını hər kəs oxuyur,
Sən Rauçan düşünürsən mi ki, bax indi artıq müğənnilik fəaliyyətinə qədəm, neçə ildə oxuyursan? 10 ili keçib artıq. 10 il keçib artıq. Düşünürsən mi ki, məhz mən onun adına, onun ünvanına layiq olmalıyam? Bu çox vacib bir şərt daha, düzdür mü? Təbii ki, Nisə xanım, elə onu düşünərkən əzəldən hər mahnını oxumadım, hər dəvətə getmədim. Çünki Şövkət xanım bilirsiniz ki, ancaq yüksək səviyyəli tədbirlərə gedərdi. Yəni Şövkət xanımın adı gələndə mütləq üst səviyyə bir şey insanın ağlına gəlirdi ki, bu çox böyük məsuliyyətdir, inanın mənə. Ona görə çalışıram ki, heç olmasa Şövkət xanımın avazının, sədasının, bir kölgəsindən, bir havasından biraz ona oxşadım az bir şey. Ancaq qulaq asanlar deyir ki, tembrinizdə oxşarlıq var. Bilmirəm, bunu tamaşaçılar yəqin ki, qiymətləndirər. İnşallah ki, İnşallah. Elə olar. Sizə də can sağlığı arzu edirəm. Siz bizim böyüyümüzsüz. Sözsüz ki, Şövkət xanımın yadigarlarından biri də sizsiniz. Çox təşəkkür edirəm. Sözsüz ki. Rauçan, Şövkət xanımın doğrudan yadigarları, tələbələri çoxdur. İnşallah onlar da bura dəvət edəcək zamanla. Mən Xan müəllimə sual vermək istəyirəm ki, bax, canın ağırmasın qadası. Kim olub sənətdə kumiriniz, idealınız, necə müğənnilər? Dəxli yoxdur. Azərbaycan müğənnilər ola bilər, xarici müğənnilər. Aha, kim hamısı olub? Doğrudan, istəkli, yəni hər kəs. İstəklilərim, məsələn. Mən heç bilmirəm ki, nə vaxtdan oxumağa başlamışam. Aha. Amma bir sonradan bir mütaliə zamanı bir şeyə rast gəldim ki, erkən yaşdan mütaliədə belə də mənim fikrim deyil. Yazır ki, erkən yaşdan məşhurlaşmaq, populyar olmaq erkən yaşdan biraz insanlarla yola getmək vədişlərinə məhrum olur. İnsanlarla yola gedə bilmir. Ona görə birinci sinifdən nəğmə dərsində oxumağımla 10 il elə oxumuşam nəğmə dərsində, riyaziyyat dərsində, hər dərsdə oxumuşam, amma elmi yaddan çıxarmamışam. Yəni, birinci sinifdən institut qutarıncam 5 almışam, 4 almamışam. Yəni, onu da deyim, onu da deyim. Mütləm, sonradan müdafiə də eləmişəm. Mən boynuma alırım ki, mən 2 də almışam, 3 də almışam, 5 də almışam, hələ 10 də almışam. Amma Azərbaycanda sayılıb seçilən müğənnilər, bir Allah şahiddir ki, mən düz deyiləm. Deyirəm, hətta bir yumorda, belə bir yumorda mənlə almışdı. Birinci sinifdə, mən bu yerin qızıyam, anamdır Azərbaycan. Hə. Birinci sinifdə heç fikirləşmədən biz onu oxuyurduq. İstər qız, istər oğlan. Yəni, Məhməd Bağır, Nisa Qasımova, Niyaməddin Musayev, Şövkət Ələkbərova onlara nisbətən daha klassik oxuyanlar idi. Bülbül. Hüsnün gözəl ayətləri nisibir. Mənim canıma hopmuşdu. Yəni, o repertuarların hamısını mən hələ indi də oxuyuram. Rəhmətlik Süleyman Ələsgərov məsələn bizim institutda tədbirdə idi. Mən orada sadəcə qonaq gəlmişdi bizə. Mən orada Sevgili Canan bir də sənsiz oxudum. Özü Allah şahiddir ki, dedi ki, sən gəl konservatoriya, sən hökmən dedim, yox, mən bu repertuarları sevərəkdən, uşaq vaxtından mənim canıma, qanıma hopub, sevərəkdən oxuyuram. Özdəki təvazökarlıqdan kənar bir dənə başqa iştirik eləmədən oxuyuram. Necə oxuyubarsa gözəlləşdirib oxuyuram. Boğaz eləmədən, heç nə əlavə eləmədən, olmuş bütün aləmdə sənin, bu belə olmalı. Olduğu kimi, olduğu kimi. Amma bunların hamısı mənim kumirim olub, mənim əzizim olub. Çox gözəl. Onların səsi hopub səsimə. Axırda sadəcə o vaxtı sənətə, belə deyək də, şuurlu şəkildə başlayanda mən dedim ki, elə şeyləri oxumalıyam ki, onlar mənim olsun, o mahnılar mənim olsun. Onlarla tanısınlar, eyb yoxdur, toya aparırlar, toyda görərlər ki, bu kasetdəkindən yaxşı oxuyur. Çox güzel. Lətifəcan, bəs sən bax kumirin kimlər olub? Mən bilirəm ki, estrada janrında sən mükəmməl bilirsən. İstərdim, onu da işitdim sən. Əslində, İnsəxan, mən çox sevirəm Monserrat Kabaryeni də uşaqlıqdan. Aferin sənə, mən də həmçinin. Pavarotini çox sevirəm. Bəli, bəli, bəli. Və Queen, Freddie Mercury. Bəli, Queen, YouTube. Monserratın adını çəkəndə Queen artıq yaddan çıxır, çıxmasın. Amma onların duetini, rock duetini. Ay. Yəni ki, YouTube-u çox sevirəm, Sting-i çox sevirəm. Və bizim elə uşaqlıqdan danışdı Erxan müəllim. Uşaqlıqda demək olar ki, bir kaset az daha. Ya mənim əlimdə sınacaqdır, ya da mənim atamın əlimdə sınacaqdır. Çünki biz
bir mahnı demeyeyim de o əsər idi. Yani bəli. Ona mən bəlkə gündə 100 dəfə, 150 dəfə qulağı asırdım. Mənim taleyim yox, yazı neləsin? Ona bəlkə mən inanırsınız 150 dəfə qulaq asmışam gün içində. Var eləsin Allah səni. İnanırsınız gün içində. Ay, ay. Bu qədər elə olmaz. Deyirəm ya mən, ya da mənim atamın əlində. Yəni, ben bir akı misal ki, mən 6-cı, 7-ci sinifdə oxuyurdum. Amma o əsər o qədər sizin sesiniz, sizin duyğularınız. Çox sağ ol. O qədər mənim beynimə və ürəyimə həkk olmuşdur ki, yəni həqiqətən. Sənin üslubundan, sənin oxu tərzindən, o diapazonundan mən şəxsən deyərdim ki, ümumiyyətlə Lətifənin eşitdiyi mahnılar, eşitmək istədiyi mahnılar bambaşqa bir mahnılardır. Məni satdın nəfsinə. Ay, bəsdir, danışma, cəmaat deyəcək mənə ki, yazacaq ki, onu oxu. Demə, demə, demə. Ancaq mənim qayıtdım. Mahnısı çox xoşuma gəldi. Niyə? Qayıtdım da çox gözəl idi. Demə. Mən çox xoşuma gəldi inan o mahnı. Təbii ki, Elxan müəllim, biz də Nisə xan mahnıları bölmüşük. Biz yəni biz nəsil, siz sözsüz ki, yəqin ki biraz. Burada bir də mənə göstərin, bunlar danışsın, mən sizə deyim ki, tərifləri oradan kəsin. Mənə təriflər gəldi. Onları kəsin, ora göstərməyin. Yaxşı deyir, ayıbdır. Bu tərif deyil. Bu olduğunu deyildi biz. Tərif olmayan bir şey olur ki, ona tərif deyirlər. Həqiqətən də olan bir şey o. Olub ki, biz sizin mahnılarınızla da böyümüşük. Çox sağ olun, əzizim. Qayıtdım, mənim dünyam, yox. Yalandı dünya. Yox, Ravuca, onlar 2-3 tənə mahnılardır ki, İnanın bir də mərhum Ələkbər Tağıyevin vaxtında idi o mahnılar ki, mən ən çox gözəl mahnılar oxuyurdum. İnşallah yeri gəlmişkən, bunu da demək istəyirəm ki, bu yaxın günlərdə Ələkbər Tağıyevin mahnılarla bağlı biz bir görüşümüz olacaq burada mənim dünyamda. Ələkbər müəllimin ailəsindən bir nəfər qonağımız olacaq. O mahnılar haqqında çox sağ olun ki, da saldınız. Amma mən doğrudan tam səmimi deyirəm. Utanıram mənim haqqımda kimsə danışanda. Danışmayın. Nisa xanım, vallahi sözünüzü kəsməyin. Doğrudan deyirəm, danışmayın. Düz deyir, o... Dünyada bir nömrəli, vahid deyirlər də, məsələn, bir nömrəli insanlar var. Təbii o adını çəkdiyiniz insanlar bir nömrəlidir. Mən demirəm ki, filan kəs birincidir. Onda onlar hamısı bir nömrəlidir. Yəni altdan müəllim ki müəllimi. Onların altından biz sadəcə qırmızı xətt çəkirik. Qırmızı xətt çəkirik. Dünya tərəfindən qəbul olunmuş insanlardır. Yəni Allahı tanıyırıq və Allahın yaratdığı sənətə ağılla fikir verəndə görürük ki, oxumaq sənəti birinci növbədə melodiya olmalıdır insanda. Oxumaq sənəti birinci növbədə insanda melodizm, məsələn, melodiyalıq olmalıdır. Takt, insanda ritm olmalıdır, takt olmalıdır. Canında o musiqi olmalıdır. Ritm canında, qanında olmalıdır. Gözləməlidir ki, gözləməlidir ki, harada nağara çaldı, harada qoşa nağara çaldı. Ritm sənin. Ritmdə, melodiyada onun canında özündə olmalıdır. Melodiya canında olmalıdır. Bir də ki, insan həqiqi mənada yaxşı mənada emosional olmalıdır. Amma yenə də mən həmişə deyirəm ki, indiki mütaliəmlə o emosiyaların dalında çalışmalıyıq ki, ağlımız dayansın. Düzdür, emosiya olanda heç vaxt ağıldan söhbət getmir. Təbii ki. Deyirlər ki, əşi, mən də emosional adamam, məndə ağıl var, belə bir ifadə işlədirik də. Amma çalışmaq lazımdır ki. Hər şey ağılmır. Məsələn, deyirlər ki, insan öz, o insanı çox sevirəm ki, almanlarda var da belə şey, öz ruhunu sağlamlaşdırmağın qayğısına qalır. Öz ruhunu. Bəli. Ruh deyəndə insanlar, məsələn, geniş anlamda belə deyək də, başa düşmürlər nədir ruh, nəsə bir ruh nədir, heç kim bir dilinə gətirir. Amma bilməlidir ki insanlar, ruh. Ruh deyəndə hamı elə bilir ki, son nəfəsdə candan çıxacaq bir nədirsə. Amma bilməlidir ki, burada ağıldan söhbət gedir, iradədən söhbət gedir. Mənəviyyatdan, ağıldan bəli, gedir söhbət. Bu üç şeylər var ki, üçünü də birləşdirmək, bu ruh adlandırır. Ruhunu sağlamlaşdırmaq onu deməkdir ki, öz ağlına fikir verir, öz iradəsinə fikir verir. Bu şeylərə fikir vermək lazımdır. Bir də ki, vicdandır. Ruhda üçüncü bir əlamət vicdandır. Vicdanla, iradə ilə, ağılla əmələ gələn şey gözəl olmalıdır inşallah. Mən niyə sevinirəm? Tam səmimi deyirəm. Bura gəlir gəlməz, yəni bu mənim dünyam verişi açılır açılmaz. Deməli, gələn qonaqlarımız hamısına mən bir sual vermək istəyirəm ki, nəsə bu sual verəcəm, ona görə nə cavab verəcək. İndi salam, xoş gəlmişsiniz filan. Adətən belə olmalıdır, başqa olmalıdır. Bir də görürəm ki, əleyküm salamdan sonra mən verəcəyim sualın cavabını cavablandırır. Da mənə burada nə qalır ki? Onda mən gedim burada, qonaqlar gəlsin. Estağfurullah. Yox, tam səmimi deyirəm.
İstədiyim canlıları. Axı bir ifadə də var. Gözəl, gözəllik, gözəl, gözəllik, işıq, o ətrafda dolaşmaq ruhu sevən insanlar üçündür. Siz burada olmalısınız ki, biz gözəl ruhdan danışaq, söhbət edək. Çox sağ olun. Mümkün deyil başqa cür. Hə, nəsə sözüm var qız, danış görüm. Çəkinməyin. Mən sizə baxıram. Mən görəm belə. Pozitiv. Görürüm bu ayaqdan baxır mənə gözləri parıldayır, ışıldayır, ışıldayır. Gəlir ki sizdə mənə elə gəlir ki bu enerji hələ mənə çox uzun zaman bəs eləyəcək. Bizim yəqin reklamlarımız gəlir, hə? Sən nöşmədi bir sən reklamlar artıq qapıdadır. Açın qapıları. Reklamlar gəlsin. O musiqiçilərimiz də bizim. Thank you.
aşmış bir arzu kızım mahnısı. Neden geldi bu ideye ağına? Evet. Böyle istedin? Niye göre böyle istedin? Biz aha. Her zaman yani ki böyle daha ağır rock janrında ifa edirdik. Ve oturduk öyle yaşlar bakışına oturduk düşündük ki böyle bir laheli Lətfə Söz 6-8'li mahnılar oxuyacak. Ve bu biraz medyada da yazıldı pozuldu ki aa ona ne oldu toylara mı geçmek istiyor bilmirəm ne bu 6-8'li. Ama hiç kim tam olarak bilmedi ki bu 6-8'li layihe mesela rockla karışık olacak. Orada Həştərxana gedən gəmi daxil idi. Ay ne güzel. Atabarı mahnısı daxil idi ve Ləhbət Ağayımın Arzu Qızım mahnısı daxil idi. Çok maraqlı. Ve sonluqda da biz tam farklı lirik janrdadır. Heydar Xalqım deyəcək əsərini. Biz onu da sinfo-rock janrında yeni bir abrabotkada ifa elədik. Ne güzel, ne güzel, ne güzel. Mən ümumiyyətlə yenilikləri çox sevirəm və sevirəm də ki, bugünkü gənclərimiz doğrudan zamanın nəbzini, yəni ağıllı, mərifətli, mədəni və musiqi duyar gənclərimizdən mən danışıram ki, onlar zamanın nəbzini çox gözəl tutublar, çox gözəl bilirlər ki, indiki zamanədə necə mahnıları, hansıları nə ilə sintez eləmək olar. Bu da təqdirə layiq bir yanaşmadır. Lətfə çox sağ ol. Doğrudan. Sizin sizdən bu sözlər duymaq, həqiqətən sizin kimi sənətkardan bu sözləri eşitmək çox xoşdur və çox böyük fəxr verir mənə. Çox təşəkkür edirəm. Ağır bir şeydir, Ruxa mənim. Çox yəni çətindir, düşünmək çətindir bu haqdakı bir nəmir ruhlaşdırmaq. Nə olur olsun və xüsusilə məxsusi deyirəm rock olsun və rock opera ilə birləşəndə ikisi də güclü sənətdir. Bunlardan bu sənətlərdən mən demək istəyirəm nə olur olsun. Hansı yəni bunların hansı olur olsun? Əsas burada ideya siz gedirsiniz. Sizin oxunuş tərziniz gedir. Nə qədər ora ürəklə yanaşsaz o janrlar özlüyündə sizin oxumağınızdan sonra daha da gözəlləşəcək. Siz gözəl ifa eləməlisiniz ki, o janrlar da gözəl görünsün. Məsələn, biz deyəndə opera və yaxud da biz deyəndə rock Azərbaycan sənətinə bir o qədər yaxın olan musiqidən söhbət getmir. Hələ yad gəlir. Yad gəlir. Amma alışandan sonra... Bəli, bəli. Yəni insanın mütaliəsi ilə, insanın dünya görüşü ilə, insan nə qədər öz üzərində gərgin çalışırsa, amma axırda belə deyək də ağlını itirməmək şərti ilə, ağılla yanaşsa gözəl sənət yarada bilər inşallah. Biz bayaq reklam arası mən dedim ki, Lətfə düz edirsən və davam elə gələn, çünki həqiqi mənada hər hansı bir janrın, hər hansı bir janra bir yenilik gətirəndə, estrada janra bir yenilik gətirəndə, sintez gətirəndə, hətta muğam janrında da yenilik olanda tamaşaçı, dinləyici hələ onu dərhal qəbul eləmir. Amma ağıllı insanlar dərhal bilirlər ki, hə, artıq yeni cərəyan gəlir, yeni üslub gəlir, klassizm pozulmur, fundament pozulmur, amma yenilik gəlir. O yenilik üçün mən deyirəm ki, çox sevinirəm. Çünki bir yerdə qalmağı turğun vəziyyəti mən də sevmirəm oradan. Ümumiyyətlə qeyd etmək istərdim ki, İnsi xanım, yəqin siz məndən də gözəl bilirsiniz. Bizim musiqidən və bizim musiqiçilərdən ümumiyyətlə zəngin musiqi yer üzündə yoxdur. Niyə görə? Buna əsas var. Çünki bizim musiqiçilər bütün dünya musiqilərini ifadə bilirlər. Ancaq hansı bir Avropa mədəniyyətinə baxsan, hansı bir Avropa musiqiçisinə getsən, desən ki, bizim musiqini ifa et, onu çox çətinliyinə edə bilməzlər. Bu faktdır. Əlbəttə. Amma bizim musiqiçilər, bizim müğənnilər bütün dünya musiqilərini oxuyurlar. Bizim rəqqaslar bütün dünya rəqslərini oynayırlar. Bəli. Yəni bizim xalqdan istedadlı və gözəl musiqiçilər yoxdur, onu demək istəyirəm. Deyil mi musiqiçilərimiz? Bu arada bizim musiqiçilərimizə də komplimentlər gəldi. Zaten onlara komplimentlər deyilməlidir. Doğrudan çətindir. Ha, orada nələrsə var deyəsən. Ha. biraz oyanış gedir də, bir balaca ümumiyyətlə reaksiya vermək, xoş sözlər başqa şeydir, xoş sözlərin deyilişi başqa şeydir. O vaxtı fundamental olur ki, gözəl olur ki, əsaslı olur ki, nədənsə xəbər versin, onun arxasında nəsə dayansın. Məsələn, mən belə hesab edirəm, məsələn, o fikirə belə bir yanaşardım mən ki, istənilən
belə Avropanı götürəndə onlar daha çox reklam olunub. Onlar daha tez tanınır. Onlar belə deyək də istədik, istəmədik bizdən öndədilər. Amma mən bir şeyə inanıram ki, getdikcə hər sahədə olduğu kimi musiqi sahəsində də məsələn necə ki bu günləri opera ilə roku siz sintez eləyirsiniz və Azərbaycan musiqisini çatdırırsınız. Əslində xarici dinləyicilərə daha tez çatır. Yavaş-yavaş vaxt olacaq. Onlar da deyəcək ki, məsələn bizim musiqi gözəldir, amma sizin musiqi tamam bir başqa musiqi. Səni Rauf kimi danışacaqlar da onlarda ki, bizim musiqiçilərdən dünyada yoxdur. Amma gəlin götürək məsələn sizin sənəti, adam bir balaca dayanır, fikirləşir, yaxınlaşmağa ürək eləmir. Amma onu mükəmməl olanda o musiqi hamı tərəfindən qəbul olunur. Buyur, sözü bütün Elxan müəllimə sual vermək istədim. Elə Elxan müəllimin də sözünə qüvvət olaraq demək istəyirəm ki, biz elə bu yaxınlarda Koreyadaydıq. Seba təşkilatı bizim Azərbaycan qrupunu yığıb aparmışdı demək Koreyaya. Və orada çox gözəl bir festival keçirildi və bir çox ölkələr orada var idi. Ən çox tamaşaçını məhz Azərbaycan çıxışı eləyəndə ən çox tamaşaçını bizlər yığırdıq. Azərbaycan rəqqasları, Azərbaycan sənətkarları orada çıxış eləyirdi. Mən də orada ifa eləyirdim və özləri də məhsər qalmışdılar ki, 10 gün içində ən çox tamaşaçını məhz siz yığmışdınız, Azərbaycan tərəfi yığmışdı. Siz sevinirdiniz, hə? Çox sevinirdi, əlbəttə ki. Yəni, Azərbaycançılıq adına, Azərbaycan adına, millət kimi mümkün deyil ki, sevinməyəsiniz. İlxan müəllim, ümumiyyətlə, burada əlbəttə ki, həmişə söhbət sənət dünyasından keçir və bizim yaşadığımız tarixlərdən, mədəniyyət tariximizi yaşayırıq fərd olaraq, öz dünyamızı yaşamışıq, gəlmişik bu günlərə, əlhəmdülillah. Əlhəmdülillah, yaşayırıq. Əlbəttə ki, əlhəmdülillah. Mənə İlxan Şirinov, siz hansı tərəfdən çox maraqlıdır? Onun çevrəsi, dostları... Özü ziyalı bir insan, ziyalı bir müəllim, çox doğrudan. Sizin çevrənizdə nə kimi dostlar var? Yəni, hamı ziyalıdır mı? Yoxsa hər sahədən dostlar, tanışlar var? Onların... Bir balaca tənhalığa meyilli adamam. Ona görə, məsələn, ali məktəbdə dərs deyən zaman, təbii orada... Dost yolda şax tanımırdım, öyle öz-özünə yaranırdı. Diskusiyalar, söhbətlər, istər gənclər olsun, istər tələbələr olsun, istər müəllimlər olsun. Amma müvəqqəti olaraq bir balaca fasilə verdikdən sonra indi dost seçməkdə. Çünki dost kimdir? Dost sirrini saxlayan bir vəfadar. Məgər dost mu? Yel kimi hər pərdəni açanlar. Onların fikri, zikri, səni yolmaq, şaşırmaq, qazancını, rozunu bir əfsunla aşırmaq. Üzdə aşiqin kimi mehriban görünərlər. Dar gündə atıb qaçar, sanki toza dönərlər. Dostun dost zatını yaxından öyrənmədən, gizli gövhərlərini qarşısına tökməsən. Bunu məsələn, bir ixtisarla dedim Nizamidən. Dünyanı bir azdan çoxdan dərk elədikcə ehtiyatla yanaşırsan. Bəli, o düzdür. Müasir dövrdə siz məndən yaxşı bilərsiniz ki, daha çox problemlər var. Onun hamısı cahillikdən, onun hamısı savadsızlıqdan irəli gəlir. Onun hamısı belə deyək, dırnaq içərisində müasir texnologiyanı düzgün mənimsəməməkdən əmələ gəlir. Burada mənəm. Amma indi bu adamı şaşırdır məsələn ilk görüşdə məsələn yaxşı ziyalı adam ilk təəssürat onda bir balaca çaşır, amma bir balaca fikirləşəndən sonra özü hər şeyin öhdəsindən gəlmək iqtidarında olmaq məsələsi var. Hər şeyin, mən bunun öhdəsindən gələrəm. Yaman çox təklikdən danışırsınız, Elxan mənim də oradan. Yaman çox təklikdən. Mən deyirəm ki, bəlkə... Amma mən, Nisa xanım, mən həddindən artıq qaynayıb qarışan, şən,
ister toy meclislerinde, hatta bir defa bir toyda. Onlar da öyle gelebilir ki o kadar tekliği sevirsiniz, tek kalırsınız ki ahırda birdenbire çıkanda toy şenliklerine, toylara orada dostları, sənət adamları görürsünüz, ürəyiniz açılır, artık tekliği atırsınız bir kenara. Yok, bəzən sadece insan tekliği ona göre istiyor ki biraz başım bayılsın. Mən öz tekliğimden korkmuram. Sadece mən öz süzgəcimi, mesela bir balaca kapalı saxlayıram. Bir balaca ora başka müdaxilələrə az yol verirəm. Amma müəyyən məclislərdə həddindən artıq deyib gülən, qaynayıb qarışan insan kimi təəssürat var. Amma həmişə o təəssüratda ehtiyatla yanaşıram ki, bu dünyada hamı elə bilir ki, elə göründüyü kimi hər şey necə görürəmsə elədir. Ama fikirləşmək lazımdır, dərk etmək lazımdır. Mən də şəxsiyyət olmaq, ilk öncə şəxs olmaq, sonra şəxsiyyət olmaq çox çətindir. İnsan mən çox təşəkkür edirəm. Məsələn, siz o kəlməni işlətdiniz. Ona görə ki, hələ mənim gücüm çatmır elə ifadəni işlətmək ki, şəxsiyyət olmaq lazımdır. Çalışıb şəxsiyyət olmaq onu saxlaya bilirsənsə çox çətin şeydir. Çətindir, amma bu çətinliyi Allah Taala hər kəsə nəsib eləmir axı. Məsələn, Nişə xanım, bir praktiki danışım məsələn. Siz də yəqin hər addım başı rast gəlirsiniz ki, ta ki bir adam zəng eləyir ki, görüşmək istəyirəm, mahnım var və yaxud da müsahibə almaq istəyirəm. Axı bilmirsən kimdir, nəçidir. Deyir ki, o Alman fəlsəfəsində bir şey var. Deyir, sən elə bilirsən ki, dostlar dediyin o adamların səndən xoşu gəlir, xeyr. Onların yalnız bir fikri var ki, neştərlərini yeritsinlər, sənin qanını çəksinlər, özləri yaşasın. Məsələ, özləri yaşasın. Ha, məndən nə müsahibələ? Deyir ki, istədiyini söyləyən istəmədiyini eşidər. İstədiyini, mən istəmirəm elə məqama düşüm ki, istədiyini sualı mənə versin, istədiyini mənə desin. Bir elə bir vəziyyət yaransın ki, mən də ona istəmədiyini cavab verim. Bəli. Ona görə özünü qorumaq müasir dövrdə çox çətindir. Mütləq və lazımdır da. Lazımdır, amma çətindir. Hər kəs bu dəqiqə deyir ki, filankəs mənim dostumdur. O ilə biz qardaşıq. Filankəs, o mənim gəlir güdən deyir, gəlir güdən dostluğun məgər səliqəsi var. Onu deyirəm ki, o deyir ki, xayr. Sən demə, bu dostluqlar hamısı təmənnalı dostluqlar olduğu üçün ağılda, şuurda yaranır ki, o mənim dostumdur. Daha çox dərinə gedəndə görürsən ki, bir-birlərindən elə təmənnalar var ki, maddi təmənnadan söhbət gedmir. Yəni, başqa şeylər də var. Maddiyyətdən başqa şeylər də var. Amma çalmaq, çapmaq, irəli düşmək. Yəni, onun fikirlərini əldə eləmək, onun qarşıda olan gələcəkdəki planlarına sahib olmaq, onun düzgün proyektləri əldə eləmək. Müasir dövrdə onların bir fikrini belə cəmləşdirirlər ki, məsələn, müasir dövrdə gənclər üçün istənilən bağlılıq, məsələn, bir şeyə alüdəçilik, istənilən bağlılıq yalnız irəli getmək üçün tramplindir. İnsana elə baxırlar ki, mən bundan istifadə edeyim, mən işimə çatım, arzuma çatım, sonra nə olur olsun, heç tanımıram o adamı. Ona görə bütün məni eşidən insanlar bilməlidir ki, özlərini qiymətləndirsinlər. Ona görə deyirlər, qiyməti özün ver, amma ədalətli ol. Amma ədalətli heç vaxt unutmayaq. Əlbəttə ki, qiymətlə bağlı bir söz deyəcəm reklamlara keçməzdən əvvəl. İmam Əli Rəsalam deyir ki, əgər dəyərli qiymətli bilmək istəyirsənsə, sən dəyər verdiyin, qiymət verdiyin bir şeydən soruş. Sən nəyə çox dəyər verirsənsə, sənin dəyərində odur. Məsələn, əgər mən stakan üçün alüdə olmuşamsa, stakanın qiyməti olsun 5 manat, 3 manat, mənim qiymətim o qədərdir. Əgər mən ancaq ev, villa, bağ, bağça, nələr, qoy hamısının qiyməti olsun, məsələn, 1 və 0-lar, sənin qiyməti o qədərdir. Amma insan mənə belə gəlir ki, elə bir şeylərə, elə bir dəyərlərə qiymət dəyər verməlidir ki, onun qiyməti olmasın. O zaman insan şəxsiyyət kimi formalaşır. Yəni, insanlıq dəyərləri ilə olsa hər şey. İnsanlıq dəyərləridir, ali hisslərdir, ali duyğulardır, təmənnasız dostluqlardır. Yəni ki, M+, bilmirsən nə qədər onlar var. Yəni o çox gözəl kəlamdır. Mən hər dəfə onu o haqda düşünürəm ki, qiyməti bilmək istəyirsənsə, dəyər verdiyin şeylərdən soruş. İnanırsınız ki, bəzən maddiyyətə fikir verəndə, bir maddiyyət mənim fikrimi ələ alanda, mən qorxuram, çəkinirəm.
mənim qiymətim o qədər olar. O müasir dövrdə o qədər oğru oldu ki, hətta ad oğrusu oldu. Daha çox yazışmalar, Facebooklar. Mən ömrü boyu texnologiyadan bilməmişəm, heç nə bilməmişəm. Təzə çıxan çıxır. Məsələn, kimsə mənim adımdan yazır, yazışır, şəkil çəkir, nə bilim, neynir. Gəlir. Onların qiyməti nə qədərdir? Who steals their my purse, steals trash. Kim mən deyir, pul kisəmi oğurlayırsa, zibil oğurlayır. Heç nə oğurlu. It is something, nothing. O nəsə elə belə şeydir. Necə, necə? It's something, something, nothing. But he that filches from me my good name, what? Robs me of that which not enriches him. Heç o ki, o adam ki mənim adımı oğurlayır. Adımı oğurlayır, o başqa şeydir də. Məsələn, pul kisəsini oğurlayan insan which not enriches him. Onu heç vaxt gəlirsiz, qazansız söz kimi bir şeydir. Bəli, bəli. Heç nə əldə eləyə bilmir. Bəli. Amma adımı oğurlayanlar mənim adıma qara ləkə yaxırlar. Amerikan bəli. Önəm verirlər, həmişə itirirlər. Bəli, bir şey itirir. Bəli, maddiyyətə önəm verənlər həmişə itirirlər. Gəlin, qəmgin notları bağlanmayaq, Nisa xanım. Gəlin, qəmgin notları bağlanmayaq. Bugünlər mənim dünyamda gözəl notlar gəlir. O da qəmgin notlar. O da reklam nöqtələri gəlir. Reklam nöqtələri gəlsin, davam. Hətta var. Mən istəyirəm ki, isti-isti qayıtlı mahnısından sonra təşəkkür edim ansamblin rəhbəri İsmail Əlizadəyə, bizim Mahir Cana, bizim Elçinə və Elvin. Emin. Bütün bu E-ləri yığmışsın mənim başıma. Çox-çox təşəkkürlər sizə. Hər şeyə görə çox-çox sağ olun. İsmail Əlini çəkməyəcəm. O bugünləri mənim mahnımı çaldı, mənə oxuturdu zorla. Oxumalısınız. Siz oxuyun həmişə. Oxuyun deyil mənə. Və qiyimə görə mən çox təşəkkür edirəm Türkan mağazasına. Məxsusilə Emin bəyə çox sağ olun. Orada çox gözəl qiyimlər var. Məsləhət görürəm ki, oradan alın. Və əlbəttə ki, çox dəyərli qonaqlarımıza mən təşəkkür edirəm. Başda İrxan müəllim olmaq şərti ilə İrxan Şirinova, bizim Lətifə qızımıza, Soy Özə. Onu bizdən aldılar, apardılar. Bir də Rauf evladımıza təşəkkür edirəm ki, gəldilər, bizim təklifimizi qəbul etdilər. Və mənim dünyamda inşallah biz yenə görüşəcəyik, amma sabah əvvəl görüşəcəyik və yenə nəyə deyirəm? Mənim dünyam mahnısı burada oxunacaq. Bilirəm, hamı gözləyir, bugün yox, bugün yox. Hamı gözləyir, hamı izləyir. İnşallah Allah nəsib eləyəcək, biz də o mahnını oxuyacaq. Amma sabaha getməzdən əvvəl bugün haqqında düşünmək lazımdır. Bugünün gündəmini, bugünün hər saatini gözəl, mənalı yaşamaq lazımdır. Bir müddəti də mənim dünyamda yaşamaq lazımdır. Mənim dünyama gəldikləri üçün bir daha təşəkkür edirəm və gözəl səsindən İlxan müəllimin bir mahnı eşidək və sizlərlə sağollaşırıq. İnşallah sabah yenə eyni məkanda, eyni vaxtda görüşmək ümidilə. Sağ olun.
könül iki sevda ayrı kaldı. Elimizden arzuları zaman aldı. Yollar bizi birbirinden ayrı saldı. Birbirinden ayrı saldı. Sensiz akı ne tadı var bu şehrin? Hesret yiyor hatiresin küçelerin. Hiç olmasa var mı benden bir haberin? Var mı benden bir haberin? Ben yine akşamları tek dolaşırım. Ben yine hasretin ile alışırım. Hatirelerimde için için kalıbana senin için. Ben yine akşamları tek dolaşırım. Ben yine hasretin ile alışırım. Hatirelerimde için için kalıbana senin için. Uzatsam da ellerimi, yağar yaşlar gözlerimden yağış kimi, gözlerimden yağış kimi. Sensiz akı ne tadı var bu şehrin? Hasret yiyor hatiresin küçelerin. Hiç olmasa var mı menden bir haberin? Var mı menden bir haberin? Ben yine akşamları tek dolaşırım. Ben yine hasretin ile alışırım. Hatirelerimde için için kalıp aklanır senin için. Ben yine akşamları tek ulaşırım. Ben yine hasretin ile alışırım. Hatireler yüreğimde için için.